Görünen bu mənzərələr Ordubad rayonunun Tivi kəndindəndi. Bu kənd rayon mərkəzindən 60 kilometr məsafədə yerləşir. Tivi təmiz havası, təbiətinin gözəlliyi, zəhmətkeş insanları ilə seçilir. Bu kəndin həm də qədim tarixi var. Ordubad rayonunun ucqar dağ kəndi olan Tivi bugün özünün yaxşı çağlarını yaşayır. Dövlətimizin bu yaşayış məntəqəsinə göstərdiyi qayğı kənd sakinlərinin rahat yaşamaq imkanlarını genişləndirib, onların qrup yaratmaq əzmini yüksəldir.